Yok de. Bunların üzr istəyirəm televiziyasında, sədasimasında Azərbaycan bayrağı ilə yanaşı, yəni pərçəmi ilə yanaşı Türkiyə pərçəmidir hər yerdə. Hətta əskərlərin, ordunun, nizaminin bunların demək emblemasında Türkiyə pərçəmi vururlar. Axı bu nətər şeydir? Həm də ki bu pantürkistlər, buranın pantürkistləri deyirlər ki Azərbaycan Türkiyə birləşməlidir. Və bu cür hallarda var. Bu çox bilirsiniz, maraqlısı da odur ki Azərbaycanda bu cür təbliğat çox güclü gedir. O təbliğatlardan biri de odur ki güya Təbrizdə belə bir futbol komandası var, Traktor. Ya bu Traktor burada bunların əlində simvola çevrilib. Türkün Farsinən mübarizəsi. Türkün İranla mübarizəsi. Ya İranda və Traktorun onlar hətta stadionlarda ki traktorçular ki qışqırırlar Azərbaycan, Azərbaycan. Onlar əslində İran Azərbaycanı qışqırırlar da. Mən istəyirəm buna da bir aydınlıq gətirəsiniz. Və bunlar onu elə çəkirlər ki güya traktor həvəskarları, azərkeşləri Türkiyə bayrağını qaldırır, Türk bayrağını qaldırır və bu Azərbaycanı çağırır və İrana qarşı müharibə eləməyə hazırdırlar. İstəyirəm ki bu pantürkçülüğün, bu traktorun məsələsinə bir dənə aydınlıq gətirəsiniz. Başqa suallarımız da var. Buyurun ağa. Traktorun bəhsi, traktor sazı, bunun bəhsi budur ki, belə xərə bir dənə traktor karxanası Təbrizdə var. Bu tim neçə il qabaqlar o şah zamanı təşkil tapıbdır. Bu da 1970 miladı. Mən ərz edim xidmətinizə ki, traktor bu sözləri ki, deyirlər yalandan. Niyə? Bəran ki, sən indi traktorun büyüyünün 2 günün. Oyunçuların mürəbbilərinə baxsan, mürəbbisi bir Fars mürəbbidir. Bazı ikonların 80-90 dərsədi Fars Mürəbbi yəni oynayandır. məşqçi də onlar bilmirlər məşqçi. Məşqçi. O coaching da, o eləyənləri, koç eləyənləri Fars'dır. Oynayançıların 90%, 80% Fars'dır. Hətta neçə il bundan qabaq bizim Andranış Teymuriyan erməni kapitanımız vardı traktorda. İranın erməniyidir, traktorun kapitanıydı. Ona xatir bu tür bəhslərimiz traktorda yoxdur. Və burada ki, məsələn, Azərbaycan deyirlər, bizim özümüzünkün deyirlər. Əvvələn ki, demiş, o tərəfin adı tarix adı ilə iş Azərbaycan deyir. Aranşervandır. Bu tərəf şey edirlər. Bir de bir bahsi var. İndi bəzilər, məsələn gəlirlər biz xas bir neçə nəfərdən bir əlamət, bir əhsi götürürlər. Deyirlər, bax, bunlar bir xeyir, ha, siz demirlər. Bu traktorun tərəfdarın 99% sabahdan cəng ola, hamısı İran əsgəridirlər. O bir dərsət də qalıb hər yerdə, hər məntəqədə, hər ölkədə 1% xain olar. Hər yerdə var. Biləxərə pul alar. Biz məsələn Wikileaks'in əsnadında gördük da ki, görsətdi ki, Wikileaks ki, əsnadı müntəşir olanda, məsələn Abbas Lisani adında İranda 200 dolar ayda alırmış. Bu pantolçilerin işlerin eşaya verirmiş, pəxş edirmiş. Bu tür bir söhbətler Traktorun mordunda, Əsən Təbrizlilerin mordunda, Kolda İran Azərilərin mordunda bunlar şəxsiyyətlerine bu tür sözler, bu təvəhhümatlar toxunmaz. Bir tərəfdən de onu da deyim ki, siz ki, həmin ki, burduzca, bunlar hətta nizamilərin qollarında Cəhələ Türkiyənin pərçəmini çap eləyirlər, vırırlar. Bu, vaqən bir dənə ölkəyə xiyanət. Yani sen dünyanın heç yerində görünməsən ki, bir ölkənin özün kişvəri var, bayrağı var. Sen o nizamisində bir dana deyənməz, bak bu misal, məsələn bu yerdə ittifak düşür. Heç yerdə özür ola bilməz ki, məsələn, gələ
ayrı ölkənin pərçəmin vura, özü də nizami libasa. Bir müqəddəs libasda hər ölkəyə. Gələsən, vurasan. Sən indi kollan Bakı və Bakının ərazisi Türkiyənin işgalında olub da. O tərə onlar gəlib işgal edirlər. Bax, bir mən indidən sizə deyirəm. Ey cəmaat, oyanın. Bunlar gəlib həm sizin dilinizi aradan aparacaqlar, İstanbulu türkünü yola salacaqlar. Azərbaycan öz dilin, Azəri dillərin yandıracaq. Özün içində həzm eləyəcək. Sizə gəlib İstanbulun dilini tərviz verəcək. Dilinizi də aparacaq, fərhəngizi də aparacaq. Bax bir Türkiyənin fərhəngi, Bakının fərhəngi indi-şindidir yenə mütəfavit. Orada o həddədir ki, məsələn, Türkiyədə iffət məsələn, bir qismət məsələn, iffət o, hicab o filan, hətta libas giyinişlərdə sən hamısından mütəfavitdir. Bakılılar və Bakının ərazisi hücbə həyi ilə giyinərlər, libas giyərlər. Hətta onlar ki, hicaba etiqat daha yoxdur da, görürsən, məsələn, xanəndəsidir, məsələn, bir tutuq libaslar giyər. Və Türkiyədə ötürdə biz neçədən çiriblər filmlərimiz var ki, elə Bakılılar, Azərbaycanlar özlə deyilər ki, Türkiyə bura fəhşanı gətiribdir. Fahişəçilik gətiribdir. Dinsizliği gətiribdir. Allahdan ayrılmağa gətiribdir. Ona xatir, bunlar da gələk cəmaət nəzərdə ala. Və hər nəmələ mütəqab işdə olsa, əvvələn ki, deyirəm, dünyanın heç birində yoxdur olsa da, gələ iş mütəqabil ola. Aya, Türkiyənin o nizamiləri, əskərlərin libasında Azərbaycan pərçəmi var? Yox, bir dənə tapanmasan. Yəni, tapsaz mən adım əvəzlərim. Bunlar sizlərə bərdə kimin baxırlar? Deyirlər, anökərimizdir, bizimkində vurar əhsin burada. Aa, sən düz deyirsən bir ruh və səndə öz əskərlərin libasında Bakının pərçəmi var. Səndə xiyabanlarında Bakının pərçəmin astada. Səndə tarixi yerlərində astada. Bəli, demək, hətta nəinki Azərbaycanda yaşayan xalqlar ki var, məsələn, talişlər, bizim də öz milli bayrağımız var. Onu da bizdə qaldırmağa qəti imkan verməzlər. Bir dənə talış əgər bir bayraq mədəni qaldırsa, onu ona görə onu həbs edirlər. Bu Aslan Qurbanov vardı bizim bir dənə talış balamız. Onu evdə, onun evində bir dənə pərçəm bayraq olub, talış bayrağı ona görə ona 7 il iş verdilər.